Azad olunan ərazilərdə daha bir kütləvi məzarlıq aşkarlanıb. 24 iyul 1993-cü ildə bir neçə Azərbaycan vətəndaşının Ağdam rayonu Sarıcalı kəndində Ermənistan hərbi birləşmələri tərəfindən odlu silahdan açılan atəşlə öldürülməsi və həmin ərazidə basdırılması barədə rayon prokurorluğuna daxil olan müraciət üzrə araşdırma başlanıb. Prokurorluq əməkdaşları məhkəmə tibb ekspertinin iştirakı ilə rayonun Sarıcalı kəndindən keçən Ağcabədi-Ağdam yolunun sağ və sol tərəflərində xüsusi texniki vasitələrdən istifadə etməklə qazıntı işləri aparıb, qazıntılar zamanı insana aid olması ehtimal edilən 15 ədəd sümük aşkarlanaraq ekspertiza üçün müvafiq qaydada qablaşdırılaraq götürülüb, araşdırmalar davam edir.